Qarabağdakı keçmiş qondarma rejimin dırnaqarası rəhbərlərindən olan Arayik Artunyana qarşı etiraz nümayişləri keçirilib. Xankəndidə baş tutan mitingdə meydana toplaşan etirazçılar Artunyanı rəhbərlikdən öz xoşu ilə getməyə çağırıblar. Səbəb kimi isə Arayikin Ermənistanda keçirilən seçkilər zamanı Paşinyanın qərargahında olması, onu dəstəkləyərək təbrik etməsi göstərilir. Xunta rejiminin keçmiş rəhbərini xain adlandıran nümayişçilər ərazidə qarışıqlıq da yaradıblar. Qəzəbli kütlə Artunyanın olduğu ofisə hücum edib. Ermənistan mətbuatının yaydığı məlumata görə Arayik Artunyana 22 iyun axşam saat 7-yə kimi vaxt verilib. Thank you.